Operator Nicat Abbasoğlu'nun kanalına abunə olaraq ən yeni videoları izləyə bilərsiniz. Abunə olmağı unutmayın. Ən yeni videolar Operator Nicat Abbasoğlu'nun kanalında. Gecə şanlısınız, an şanlısınız, mühteşem bir turdayım. Mən Nicat operatora təşəkkür edirəm ki, bizi çəkir, səhvəsində paylaşır, qaçıqmayın. İzlidir mahnılarımız sizinlə olacaqdır. Mütləq baxarsınız. Siz əşyan kimi yüreğimdə at məni, unut məni. Unut məni. Həm səndən. Bəxtin kəlam
Mən gedərəm ikimizin yerinə. Gül deyirəm gül qəlbinə.